Ermənilərlə bizim münasibətimiz o qabaqlardan da o qədər də yaxşı olmayıb, son vaxtda daha da gərginləşdi. Ermənilər bizim üçün başqa-başqa təlimatlarla bizə bildiriş göndərdilər ki, siz bu hesaba pul götürməlisiniz. Biz də yəqin onun üçün dəqiq bilmirdik ki, nə üçündür, nədən ötərdir. Ancaq məcburi qaydada təlimat gəlirdi ki, bu pul köçürülməlidir. Biraz köçürməyəndə başlayırdılar ki, siz pulu mütləq köçürməlisiniz. Bu elə şeydir ki, işe bu pul olmalıdır, bu iş görülməlidir. Son vaxtlarda gördük ki, artıq ermənilər çox vəhşiləşiblər, gərginləşiblər. Bizim rayon işçilərinin oradan başqa-başa təhribatlarla istəyirdilər ki, uzaqlaşsınlar, uzaqlaşdırırdılar. Gördük ki, bunlar azğınlaşıblar. Bizim bu müsəlmanlarla yola getmirlər, rayonlarda təxribat aparırlar, kəndlərdə başqa-başqa təhribata yol verirdilər. Biz də nə bilək, indi nə deyək ki, həm başa düşürdük, həm də bilirdik ki, bunlar qəsd işidir, qəsd edirlər. Ancaq ki, bizim onlara qüvvəmi çatmırdı ki, bəh, niyə bilirsiniz, niyə edirsiniz? Belə-belə axır ki, sıxışdılar bizim. Mən bir dəfə Yerevanda oldum. Bizim savxoz, həm savxozuydu, həm lesozuydu. Biz balansı Yerevana təhvil, naziriyyə təhvil, Meşə Təsərrüfatı Nazirliyinə. Bir dəfə iclasa getdik, orada da mən, bizim direktor İskəndər Avtandil gedə bilmədi, başsa rəhmətə getmişdi. O dedi ki, İbrahim, da indi mən gedə bilmirəm, sən get, əvəz elə, gör. Getdik, gördük ki, nazirlikdə heç kim yoxdur. Hara gediblər? Moskvadan nümayəndə gəlib Ermənistanda iclas keçirir. Biri də bizim rayona gəlib orada iclas keçirir. Nəsə, getdik, gördük, iclas yoxdur. Oradan da qayıtdıq, gəldik, yolda da bizə təsir göstərdilər. Şəxsən mənim üçün, mənim yoldaşım erməni idi, İskəndər Avtandilin mavini idi, Acanyan Zora. O məni o şeydən qutardı, gəldi, çıxdı kəndə. Belə-belə sonra başladılar təxribat eləməyə. Biz qonşu kənd Qaraqay kənd idi, orada qərargah düzəltdik, orada həmişə hər axşam növbətçi dururduq. Bütün kəndlərdən gəlirdilər, bizim o Qaraqoyunlu mahallının kəndlərindən. Orada növbətçi apardıq, ağır dəfə gördük ki, bir neçə maşın aşağıdan gəlir Dilcan tərəfdən. İcevan tərəfdən başladılar, istədilər keçsinlər şeyə, bizim rayona. Biz ona icazə vermədik, onları qaytardıq geri. Geri qaytardıq, bir iki gündən sonra gördük ki, oradan zəng gəldi ki, İcevandan 5-6 maşın, 3 maşında gəlirlər ki, bizim cəmatı təhribat eləsinlər, bizim nə bilim, başqa-başqa işlərə sürüləsinlər, ancaq bacarmadılar. Biz onlara müqavimət gəldik, onları qaytardıq geri. Sonra səhəri rayonun vəzifəli şəxsləri, başda rayon birinci katibi Nazinyan olmaqla, baş prokuror, milis təhlükəsinin rəisi, nə bilim, vəzifəli şəxslər gəldilər, gördülər ki, vəziyyət bu yerdədir. Ondan sonra da başladı da, vəziyyət pis sıralandı. Bizim kəndlərə ermənilərin maşınını yüklüb göndərdilər. Evlərdən çıxın, uca ermənilər gəlib bura dolur. Bunun da hadisə qutardı. Dekabr ayında bütün bizim cəmaat hamısı bir çox əziyyətlə o kəndlərdən köçdülər. Kənd qaldı ermənilərə. Mən hələ inanıram ki, bizim bu Azərbaycan torpaqları alınsın. Ondan sonra inanaram ki, biz o torpaqlarımıza qayıdaq. Onun cəmatının sözüm odur ki, onsuz da qalan az qalıb, çoxu getdi. Çünki hava, mühit imkan vermədi onların yaşamağına. Qalan cavan oğlanlar, cavan qızlardır, nə bilim, həyat qəribədir, hələ bilmək olmaz ki, qayıda bilər ya.